Salam, hər vaxtınız xeyir əziz tamaşaçılar. Bugünün siyasi gündəmini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümova cinayət işi açılması ehtimalı var. Hesablama Palatasının 2017-ci ildə fəaliyyəti haqqında rəsmi hesabatında Azərbaycanda vəfat etmiş 181 nəfərə qanunsuz olaraq pensiya yazıldığı açıqlanıb. Sənəddə göstərilib ki, aparılmış audit tədbirləri 2016-cı il üzrə Dövlət Sosial Müdafiə Fondunun məcburi Dövlət Sosial Sığortası üzrə gəlirlərinin və xərclərinin proqnozlaşdırılmasında mövcud potensialı qiymətləndirilməsi, gəlirlərin və xərclərin icra vəziyyətini əhatə edib. Hesabatda bildirilib ki, qeyd olunan dövrdə qeyri-büdcə sektoru üzrə debitor borclarının aradan qaldırılması istiqamətində fondun fəaliyyəti həmin tədbirləri tam əhatə etməyib. Auditin başlandığı tarixə 181 halda pensiya alan şəxsin vəfat etdiyi tarixdən sonra hesabların bağlanılmadığı, həmin hesablara ödənişlərin davam etdirilərək 624,5 min manat 35 şəxsin eyni zamanda fondun iki müxtəlif yerli orqanından əmək pensiyası aldığı və nəticədə onlara iki qat pensiya ödənilərək ümumilikdə 319,1 min manat məbləğində vəsait ödənildiyi məlum olub. Dövlət Sosial Müdafiə Fondu üzrə uzun illər X Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovun birbaşa nəzarətində olub. Ombudsman aparatının əməkdaşları Qobustan həbsxanasında olub. İnsan hüquqları üzrə müvəkkil Elmira Süleymanovanın tapşırığına əsasən Ombudsmanın Milli Preventiv Qrupunun üzvləri tərəfindən Ədliyyə Nazirliyi Pentensioner Xidmətin Qobustanda yerləşən həbsxanasına əvvəlcədən xəbərdarlıq etmədən baş çəkmə həyata keçirilib. Ombudsman aparatından BMT-nin işgəncə və digər qəddar qeyri-insani və ya ləyaqəti alçaldan rəftar və ya cəza əleyhinə konvensiyasının fakültətiv protokolu və Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkili haqqında Konstitusiya qanununun tələbləri əsasında təşkil olunmuş baş çəkmədə məqsəd saxlanılma şəraitinin və rəftarın, habelə daxil olmuş müraciətlərin araşdırılması, məhkumların hüquqlarının təmin olunması, o cümlədən müvafiq şəkildə sənədləşmənin aparılması vəziyyətinin öyrənilməsi olub. Növbəti xəbərimiz Türkiyədəndir. Türkiyənin hakim partiyası olan AKP-nin binasına silahlı hücum olub. Ankaranın Beypazarı bölgəsində Türkiyənin hakim Ədalət və İnkişaf Partiyasının seçki koordinasiya mərkəzinə silahlı hücum olub. Sputnik Türkiyə xəbər verir ki, insident bugün səhər saatlarında baş verib. Məlumata əsasən silahlı hücum nəticəsində ölən və yaralanan olmayıb. Polis əməkdaşları hadisə yerində araşdırma aparırlar. Qeyd edək ki, Türkiyədə iyunun 24-də növbədən kənar prezident və parlament seçkiləri keçiriləcək. Prezident Ərdoğan açıqlamasında Suriyadakı transsərhəd əməliyyatları, bölgədəki əhəmiyyətli hadisələri nəzərə alaraq köhnə sistemin problemlərinin ən qısa zamanda həll edilməsinin lazım olduğunu bildirmişdi. O qeyd etmişdi ki, Türkiyədə yeni rəhbərliyə keçid daha da tezləşdirilməlidir. Keçək digər xəbərimizə. Xarici İşlər Nazirliyinin bəzi səlahiyyətləri ləğv olunub. Xarici İşlər Nazirliyinin səlahiyyətlərindən biri ləğv olunur. Bu, Prezident İlham Əliyevin imzaladığı Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi haqqında əsasnamədə dəyişiklik edilməsi barədə fərmanında əksini tapıb. Dəyişikliyə əsasən, Xarici İşlər Nazirliyinin inzibati xətalar haqqında işlərə baxmaq səlahiyyəti ləğv edilib. Ermənistan təşvişə düşüb. Sabiq Müdafiə Naziri Paşinyanın bəyanatını qınayıb və Qarabağa təhlükə adlandırıb. Ermənistanın sabiq müdafiə naziri Vigen Sarkisyan yeni baş nazir Nikol Paşinyanın Dağlıq Qarabağ münaqişəsi məsələsi ilə bağlı fikirlərini təhlükəli adlandırıb. Bir neçə gün öncə mətbuat konfransı zamanı baş nazirin söylədiyi fikirlər təhlükəlidir. Əminəm ki, Paşinyan bu fikirlə Ermənistanda vəziyyəti çətinləşdirməyə çalışmayıb, lakin onun səsləndirdiyi bəyanatlar nəinki Azərbaycanın aqressiv reaksiyasına, hətta beynəlxalq tərəfdaşlarımızın xüsusilə də ATƏT-in Minsk qrupu həmsədrlərinin aratdığına da səbəb olub. Bunu Sarkisyan Ararat qəzetinə verdiyi müsahibəsində bildirib. Bugünün siyasi gündəmini diqqətinizə çatdırdıq. Sağ olun, salamat qalın.